Respublika ərazisində təmiz hava aylığı çərçivəsində keçirilən tədbirlər davam edir. Paytaxtın binə qədər rayonunda analoji reyd baş tutub. Avtosferaz xəbər verir ki, tədbir zamanı sürücülərlə profilaktiki söhbətlər aparılıb, təmiz hava aylığı barədə məlumat verilib. Bildirilib ki, avtomobillərdən ixrac olunan zərərli qazlar təbiətə və insan sağlamlığına ziyan vurur. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin inspektoru, polis mayoru Fuad Sultanov avtosferaza bildirib ki, Dövlət Yol Polisi əməkdaşları kütləvi informasiya vasitələri ilə birlikdə bir ay ərzində, yəni 1 martdan 31 marta qədər təmiz hava aylığı çərçivəsində paytaxtın müxtəlif ərazilərində reydlər keçirib və belə reydlər hər il mütəmadi olaraq davam etdirilir. O bildirib ki, baş tutan tədbirlər müsbət nəticəsini verir. Belə ki, əksər sürücülərdə avtomobillərdən ixrac olunan zəhərli qazların miqdarı normalar çərçivəsindədir. Tədbir zamanı bəzi sürücülər barəsində inzibati protokol tərtib edilib, eyni zamanda avtomobili saz vəziyyətdə olan sürücülərə təşəkkür olunub. Çox sağ olun, maşınınız saz vəziyyətdədir. Gedin, yaxşı yol, sağ salam. Sağ olun. Normallara uyğun olduğu üçün təşəkkür edirik. Daima belə qulluq edin, saz vəziyyətdir. Sağ olun. Mən özüm dedim, avtoservisdə işləyirəm. Sizdən əlavə bütün ictimaiyyətin ümumi problemidir. Əsas vacib məsələlərdən biridir. Belə şeylərdə diqqətli olun. Mən elə düşünürəm ki, bugünkü xəstəliklərin bir çoxu elə məhz ekologiyanın bu cür korlamasından irəlidir. Buna görə normaldan üç dəfə artıqdır. 3 olmalıdır. Sizin avtomaşında 9%, %23. Yəni ki, yanacaqla bağlı da yəqin çox böyük ehtimaldır. Yanacaqlarımız da fərdudur. Avtomobilimizin saz vəziyyətdə olması. Mən cavabdehliyi sürücü kimi siz daşıyırsınız. Mən daşıyıram, daşımalıyam. Bəli. Yanacaq da normal vəziyyətdə olsun ki, mənim avtomobilim həmin o tələbatlara cavab versin. Sizin barənizdə inzibati xətalar məcəlləsinin 342.5-ci maddəsi ilə inzibati protokol tərtib olunur. Sizin göstərdiyiniz miqdardan artıqdır, 3.94 çıxdı. Biz bir daha sizə xəbərdarlıq edirik. Ümid edirik ki, bu sizin şəxsi bir öz istəyinizlə olmayan bir qayda pozuntusudur. Xahiş edirik gələcəkdə belə məsələlərə diqqətli olun. Mənim maşınım köhnə maşındır. Aydın məsələdir ki, bunda nəyisə çıxacaqdır. Maşınınız köhnədir, qulluq təzədir. Qulluq edə bilərsiniz ki, maşınınız. Qulluq eləməyə gücüm çatmır, imkanım çatmır. Mən az maaş alan adamam. Gücüm çatmır. Valla gücüm çatsa eləyərəm. 347 manat maaş işləyirəm mən. Mən onunla maşını nə qulluq eləyə bilərəm? 347 manat maaş işləyirəm. Zəhərli qaz miqdarı artıq olanda müxtəlif xəstəliklər yaradır. Siz də onu xodlayırsınız, həyətdə özünüz də zəhərlənirsiniz, ətrafdakılar da. O 347 manatı da sonra verirsiniz həkimlərə. İndi baxın görün, hansı yaxşıdır? Maşını arada qulluq eləmək, yoxsa həkimlərdə qalmaq? Bəs bizi də zəhərləyirsiniz, başqaları da zəhərlənir. Yaxşıdır, onda necə olur? Və ona necə baxırsınız? Olur, nə bilim, bilim. Dövlət Yol Polisi əməkdaşları kütləvi informasiya vasitələri ilə birlikdə bir ay ərzində, daha doğrusu may ayın 1-dən 31-nə dək Təmiz Hava Aylığı adlı tədbirlə əlaqədar paytaxtın müxtəlif ərazilərində reydlər keçirdilər. Bu reydlər hər il mütəmadi davam etdirilir. İldə bir dəfə, bir ay ərzində ümumi, amma bütün göstərişə əsasən daim nəzarətdə saxlanılan bir məsələdir. Qeyd etmək istəyirəm ki, tədbirlərimiz müsbət mənada nəticəsini vermişdir. Lakin keçirilən tədbirlər zamanı bəzi neqativ hallara da qayda pozuntularına rast gəlmişdir ki, bunlar barəsində də inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokollar tərtib olunmuş, vətəndaşlarla maarifləndirici söhbətlər aparılmışdır.